Birincisi, əhalinin alıcılıq qabiliyyəti son illərdə aşağı düşməkdə davam edir. İkincisi, deməli, ətin qiyməti son ildə artmaqda davam edir. Yəni, bu səbəbdən də əhali əvvəlki qədər deməli, ət ala bilməyib, heyvan alıb qurban kəsə bilməyib. Elə siz yaxşı qeyd elədiniz ki, əhali bayram əhval-ruhiyyəsində deyil. Sanki adi bir gün keçirmiş kimidir. Niyə belədir? Yəni, niyə Azərbaycanda, indi mən dedim, alıcılıq qabiliyyətinin aşağı düşməsinin başqa bir səbəbi var. Ölkədə işsizlərin sayı çoxdur. Bundan sonra son vaxtlar ərzaq məhsullarının, digər malın məhsulun, sənaye mallarının qiyməti bahalaşır, xidmətin qiyməti bahalaşır, xərcləri artır, gəlirləri də bir o qədər artmıyor. Yəni, bax, bu səbəbdən alıcılıq qabiliyyəti aşağı düşürdü. Ben bugün oxudum ki, kimsə indi, məsəl üçün, iti üçün bir ayda 20 kilogram ət verir. Yəni, bu da təsəvvür edin, gəlir il ərzində 240 kilogram. Yəni, bu 2-3 adamın normasından çoxdur. Yəni, bildiyimiz kimi deyim, canlandırmaları it də saxlayır, digər heyvanları da saxlayırlar, yəni ət sevən, ət yeyən heyvanları və bir neçə adamın normasından çox onlar yalnız o saxladıkları heyvana ət verir. Yəni, ölkədə də ət istehsalı bizdə. Adam başına 34 kilogram istehsal olunur. Üstəgəl o ölkəyə gətirilən diri heyvanlardır. Xırda buynuzlu, iri buynuzlu heyvanlar. Onlar da ölkə daxilində kəsimə verildiyi üçün daxili istehsal kimi təqdim olunur. Və ümumilikdə biz təsəvvür edin, əhalinin ətə olan tələbatının yarısını belə ödəyə bilirik.